Azərbaycan hava məkanından istifadə etməklə uçuşlar yerinə yetirən yerli və xarici avia şirkətlərinin sərnişin təyyarələrinin GPS peyk naviqasiya sistemlərinə qarşı Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərimizdəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən radio maneələrin tətbiqi yenidən intensivləşib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatə görə hava məkanımızdan keçən uçuşların təhlükəsizliyinə təhdid yaratmama məqsədi ilə qanunsuz silahlı birləşmələr növbəti təxribatı həyata keçirib. Belə ki, avqustun 21-i saat 10:15 dən 1023-ədək Füzuli-Bakı marşrutu ilə uçuş yerinə yetirən Azərbaycan Hava Yollarının ATR 45 tipli sərnişin təyyarəsinə radio maneələrin tətbiqi nəticəsində GPS pek naviqasiya sistemlərində fasilə yaranıb. Fakla bağlı Rusiya sülh məramlı kontingentinin komandanlığının tərəfimizdə məlumatlandırılmasına baxmayaraq bu günədək heç bir tədbir görülməyib. Qeyd edirik ki, mülki aviasiya təhlükəsizliyinə radiotexniki müdaxilə qəbul edilməzdir və beynəlxalq mülki aviasiya təşkilatının müəyyən etdiyi qaydalara ziddir.